Bugündən tənzimlənən qaydalar sırasında əlbəttə ki, kafe və restoranların fəaliyyətinin aydı qaydada davam etdirilməsi də var. Yəni, açıq havada olduğu kimi bina daxilində də müştərilərə yerində xidmət göstərilməsinə başlanılıb. Eləcə də mehmanxanalar müştəriləri daha asan şərtlərlə qəbul edəcək. Koronavirus pandemiyası ilə əlaqədar tətbiq edilən qadağaların yumuşaldılması barədə daha ətraflı Orxan Cəfərzadənin video materialı var. Sanitar epidemioloji qaydalara əməl etməklə fəaliyyətinə icazə verilən otel və mehmanxanalarda qonaqların qəbulu ilə bağlı bəzi prosedurlar asanlaşıb. Artıq sözü gedən məkanlara müraciət edənlər COVID-19 testi ilə bağlı müvafiq sənədləri təqdim etməyə bilərlər. Müştərilər rahat şəkildə şəxsiyyəti təsdiq edən sənəd göstərməklə mehmanxanalardan yararlana bilərlər. Otelimizdə bütün qayda qanunu əməl olunur. Mütəmadi olaraq dezinfeksiya işləri olunur. Buna görə də müştərilər rahatlıqla otelimizdə qala bilərlər. Eyni zamanda otellərin nəzdində fəaliyyət göstərən restoranlar da bugündən işini bərpa edib. Uzun müddət bağlı qalan məkanlarda dezinfeksiya işləri aparılıb. Masalar ara məsafəsi gözlənilməklə düzülüb, giriş-çıxışlarda xüsusi məhlullar qoyulub. Avqust ayının 8-dən icazə verdilər, otelimiz fəaliyyətə başladı. Bugündən də restoranımızın fəaliyyəti də indiyənə kimi dayanmışdı. Bugündən də restoranımızın fəaliyyətinə başlamaq istəyirik. İnşallah bütün dezinfeksiya işləri gedir. Hər şey normaldır. Belə bu COVID-19-a görə hər gün bizim demək olar ki, otelimizdə dezinfeksiya işləri gedir. Normal, hər yer tərtəmiz, bütün əməllərə, qanunlara demək əməl edirik. Buyurub qonaqlarımız gələ bilərlər. Ölkə ərazisində restoran və kafelərə də bugündən qapalı məkanlarda xidmətə icazə verilib, həm də gecə saat 12-yə kimi. Salon tərtibatında olan proseslərə icazə verildi və bununla bağlı qoyulan təlimatlar var ki, biz onları qoruyub saxlamalıyıq həm ilk öncə bizim özümüz üçün, həm də gələn müştəri potensialımız üçün və bizlər də bunu eləyirik. Dezinfeksiya ilə bağlı olan prosesdir, sonra qızdırmanın ölçmə bağlı prosesdir. Ümumilikdə salonun dezinfeksiyasından danışırıq, mətbəxtdəki olan dezinfeksiyada bunu gündəlik eləyirik. Tam olaraq gedişdə hansısa bir problem yaşanarsa və ki, biz onu görürüksə də, narahatçılıq varsa da bizim əməkdaşlarda və gələn müştərilərdə biz bunları içəri almırıq. İctimai yaşayış obyektlərinin fəaliyyətinə icazə verilsə də, həmin məkanlar karantin qaydalarına əməl etməlidir. Bununla bağlı bir çox qaydalar mövcuddur. Qapalı məkanlarda hansı qaydalara əməl olmalıdır? Ən vacibi, bilirsiniz, operativ qərargahın 237 nömrəli qərarı var və bu qərarda müştəri qəbulu, yerində müştəri qəbulu sıxlıq normaları təyin olunur və demək olar ki, müştəri sayı 2 dəfə azaldılır. Bundan başqa açıq məkanlarda olduğu kimi yenə dezinfeksiya edici məhsullar, maskalardan istifadə, masalar arasındakı məsafə, oturacaqlar, bir masa arxasında əyləşənlər, oturacaqlar arasındakı məsafə 1 metr olaraq qalır. Kafe və restoranların qapalı məkanlarında fəaliyyətinə qadağa, xüsusi karantin rejimi ilə əlaqədar martın 31-dən tətbiq edilirdi. Orxan Cəfərzadə, Ceyhun İlbrusoğlu, Gəncə.